Ukrayna silahlı qüvvələrinin tərkibində işğalçılara qarşı vuruşan xarici legionun döyüşçülərinin növbəti görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda legionun snayperlərinin düşmən əskərlərini necə hədəfə aldığı görüntülənir. No, stop, civilians. I see you guys are having fun. 40 meters back to us. What did you say? 40 meters back to us. That shit was too long. Yeah.